Torpağınız qələbidir, əziz istixana əkənlər, bitki əkənlər. Bitkinizi məsələn, bəlkə yaxına zəhmət olmasa, İron, dəmir verirsiniz, bitkiniz mənimsəmir. Görürsünüz ki, dəmir çatışmazlığı baş verir. Niyə? Çünki torpağın pH-ı yuxarı olan zaman qida maddələrinin mənimsənməyi də aşağı düşür. Niyə? pH önəmlidir, turşdur, neytraldır, qələvidir. Yəni asidik, daha sonra alkali, neytral. Bu mühitlərə diqqət yetirməsəniz, aldığınız, verdiyiniz gübrə nə olsun, onu mənimsəyə bilməyəcək. Amma mənim təklif etdiyim gübrənin fərqi ondan ibarətdir ki, sizin torpağınızın pH-ı 8-ə qədər, 8.5-ə qədər alırsınız bu gübrədən verirsiniz, damlamadan və yaxud da yarpaqdan. Damlamadan da əsas torpağa gedəcək axı. Bitki onu mənimsəyir. Niyə? Bəri yaxından zəhmət olmasa. Baxın, tərkibində əlavə turşu var ki, dəmiri saxlayır. Bu isə hər bir gübrədə olmur. Artırılmış bir dəstədir, NPM-dir. Yəni bu artırılmış bir yenilikdir. Onun üçün çalışın bu cür gübrələrdən istifadə edin. Niyə? Bir daha da izah edirəm. Baxın, pH yuxarı olan torpaqlarda verdiyiniz gübrələr mənimsənilmə qabiliyyəti aşağı düşür. Onun üçün bu gübrənin tərkibində isə həmən elementi saxlayır, bitki gəlir, məsələn bu kökdür, inkişaf edir, götürür. Amma digər elementləri də isə, digər gübrə məsələn bu tərkibində yoxdursa, verirsən, torpaqda hansısa duzlarla reaksiyaya girir və bitki onu mənimsəyə bilmir. Yəni mən burada ümid edirəm ki, sizlərə izah edə bildim ki, bu gübrənin fərqi nədən ibarətdir? Fərqli gübrə, həmişə keyfiyyətli gübrə və çalışın sertifikatlı gübrələrdən istifadə edin, əzizləyicilər. Müraciətlərinizi gözləyirəm. Video uzun oldu, çünki burada mən ətraflı izahat verməkdən ötürü bunu etdim. Ümid edirəm ki, faydası olar.